Burada mitinqin 26-sı saat 3-dən 5-ə Bakı icra başçısına məktub hazırlanıb. Yəqin sabah ya bir sürü məktub yola salınacaq. Allah qoysa biz israrlıyıq mitinqdə. Bu bizim hüququmuzdur. Amma bizdən də qabaq Milli Şura bilirsiniz ki, müraciət edib. Onlara hələ cavab verilməyi bilmir. Mitinqə hazırlıq gedir, mitinqə hazırlıq gedəcək, amma bu dəqiqə onun təbliğatını eləyə bilmərik, çünki mövcud qanunvericiliklə məhdud yazılandan sonra təbliğat eləmək olar. Milli Şura mitinqinə icazə verilmədi və digər addımlar atıldı, piket keçirildi, belə deyə, etiraz bildirildi müəyyən formalarda. Sizin planlarınız nədir icazə verilməsə? Biz, yəni Milli Şura, əgər xatırlıysa, Milli Şuraya mitinqə icazə verildi, amma verdikləri yerə Milli Şura getmədi. Bəli. Bu da onların hüququdur, onlar piket keçirdilər, biz də həmən piketə dəstək verdik. Biz də piketdə keçirəcəyik, məhkəmələrə də müraciət eləyəcəyik, beynəlxalq təşkilatlara da müraciət eləyəcəyik. Yəni qanun vericilikdə icazə verilən bütün vəsitələrə əl atacağıq. Milli Şura və Azərbaycan Xalq Hərəkatı əgər bir-birinizin belə deyək, aksiyalarına dəstək verirsə, bəs niyə birləşməkdən söhbət getmir? Bizim elə bir söhbət olmuyor, elə bir nə biz tərəfdən, nə onlar tərəfdən bir cəhd olmuyor, amma görüşlərimizdə, yəni 5-6 ay bundan qabaq görüşlərimiz. Həməşə bir-birə solidarlıq olmağımızı, bir-birindən paralel şəkildə getməyimiz belə məsləhət tövsiyə olunub. Mən orada elə Müsavat Partiyasını da görürəm, başqasını da görürəm. Yəni, bütün demokratiya uğruna çalışan təşkilatlar, həqiqi demokratiyanı istəyən təşkilatların bir yerdə olmağı mövcudluğu vacibdir və olacaqdır. Məhkum uğruna biz. Milli Şuranın rəhbərində təmsil olunan bir neçə şəxsə sizin yaxşı münasibətiniz var bildiyimə görə. Necə düşünürsünüz? Gələcəkdə bəlkə siz belə bir təklif verə bilərsiniz. Onlar necə qəbul edər? Çünki indiki halda birləşmək müxalifətə daha çox xeyir verə bilər, nəinki parçalanmaq. Yəqin ki, indi hansı tərəfdən təklif olunsa, biz tərəfdən, o tərəfdən mi, yaxud ortaqda başqa vasitəçilər tərəfindən baxılar, onu mən tək başıma həll eləmirəm, mədə Milli Şurada tək başına həll eləmirəm. Milli Şuranın rəhbərliyində olan insanların hamısından mənim münasibətim yaxşıdır. Yəni, insanın münasibətlərimiz var, bizim aramızda elə bir gərginlik yoxdur. Elə də Musabat rəhbərliyində, elə də İsa bəylə, elə də məsəl ki, Əli İnsanovla. Mən də sizin dediyinizin vacibliyini biləm ki, yaşından heç bir təşkilat hesab nail ola bilməz. İndi bəzi adamlar var, seçki şuarı altında allanaraq gedirlər, bəzilərinə vəd veriblər, allanıb gedirlər, bəziləri qəsdən alladaraq gedirlər. Bu, onların öz işidir. Biz hərəkətlərimizi gələcəyə yığışıb bir yerdə müzakirə edib, uzlaşdırıb hərəkət edə bilərik. Mən sizinlə razıyam bu barədə. Təşəkkür edirik. Sağ olun.